الله أكبر الله أكبر. Qardaş, deyirlər ki, kosmik fəzada yaşayırıq. Bu fəzada milyonlarla qalaktika, milyonlarla günəş sistemi var. Hansısa birində canlı varlıqlar ola bilməzmi? Soruşurlar ki, bunları yaradanı mütləq Allah deməliyik. Başqa necə ola bilər ki, ortada o qədər sənət əsəri var? Təsadüf ola bilməzmi? Bunun riyazi olaraq mümkün olması belə, məsələn, 10^10^123, yəni az da olsa bir ehtimal var. Yəni, təsadüf mümkün deyilmi? Yaxşı, gəl onda sənin başa düşdüyün dildən danışaq. İndi bu konfetləri alıb atıram. Atdıqdan sonra hər biri öz rəngi ilə yan-yana düşəcək desəm, inanarsanmı? Ola bilməzmi, qardaş? Az da olsa bir ehtimal var. Eyni zamanda hamısı qarmaqarışıq deyil, düz bir xət üzərində düşəcək desəm, inanarsanmı? Yəni? Atmaq üçün tək şansım olsa belə inanarsanmı? On üstü, 10^120 dəfə daha sınayaq mı? Hətta sənin məntiqinə görə mən də sıradan çıxmalıyam. Onda necə olacaq? Səninlə aramızdakı fərq nədir, bilirsən? Sənin gözünü yumaraq təsadüf dediyin hadisələrin biz pərdə arxasındakı qüdrət əlini görməyə çalışırıq. İndi bu misal çəkdiyimiz hal, adi konfetlərin belə əmələ gətirə bilməyəcəyi bir haldır. Halbuki sizin dəstəklədiyiniz nəzəriyyəyə görə hər hansı bir partlayış, hər vaxt bir dağıntı və xaos əmələ gətirirsə, bu qədər böyük partlayışın mükəmməl bir nizama sahib olması necə məntiqə uyğun ola bilər? Elə sizin dəstəklədiyiniz nəzəriyyəyə görə dünya öz oxu və günəş ətrafında, qalan bütün planetlər də onlar üçün yaranmış bir orbitdə sanki verilmiş bir əmr altında vəzifə başındakı əskərlər kimi nizamla öz orbitindən çıxmadan fırlanırlar. Günəşlə dünya və digər bütün planetlərin arasındakı həssas ölçülü məsafələr, atmosfer qatlarının tarazlıqda qalması, minlərlə heyvan və bitki növləri və hər birinin ayrı-ayrılıqda ehtiyacları, ruziləri, təmin olunmaları, orqanları və bir-birinə qarışmadan və mane olmadan möhtəşəm bir nizam içərisində yaşamaları. Bundan başqa insan orqanizminin mükəmməl yaradılışı, göz, qulaq, beyin yaradılışı, hüceyrə, DNT-nin heyran edici kodlaşması kimi yüzlərlə, minlərlə nizam-intizam dəlilləri heç bir şəkildə kör bir təsadüfün əlinə həvalə edilə bilməz. Başa düşmürsən? O, gecəni və gündüzü, günəşi və ayı sizə xidmət etməyə yönətdi. Ulduzlar da onun əmri ilə ram edilmişdir. Sözsüz ki, bunlarda anlayan insanlar üçün əlamətlər vardır.